Hamidilək topu özündə saxlayır. Gözəl bir fürsət var. Hamidilək topu tez başlamaqla demək olar ki, bir hücum törətsin. Topa möhkəm bir zərbə vurur. Top gözəl vəziyyətdə istiqlal meydanda əyləşir. Səhv etdi burada müdafiələr. Maşın oyunçuları sağ cinahdan topladılar. Nə edəcək? Göndərməsi qapıya qarşı. Məhəmməd Qalatiyə qarşı. İstiqlalın halına göydə bulut ağlayacaq. İnan ki, gün gələcək, heç əsəriz qalmayacaq. Bu cəhənnəm alovu sizləri çox yandıracaq. Necəsiz? Nə vəziyyətdəsiz? Halınızı soruşan varmı? İstiqlalçılar.